Hamıya salam, mən Gülyəm Mexra, sevimli dad kanalıma xoş gəlmişsiniz. Mən bugün öz kanalımda çox ətirli və çox gözəl dadlı bir mürəbbə hazırlayacağım. Əlbəttə ki, bu gördüyünüz gül mürəbbəsidir. Mən bu gülləri, bu gözəl gülləri qaynanam gül məhləsindən yığmışam. Ola bilsin, içərisində bəziləri var, quruyubdur. Dünən üçün yığmışdım. Ancaq bugün vaxt oldu bişirməyə, neynəmək olar, uşaq, iş, güc. Və tələsik yığdığımıza görə elə nətər gəldi yığdıq, amma indi bunları ayırmaq var. Əlbəttə ki, mən ilk öncə bunları seçəcəyəm, yaxşıları buradan seçib onları bişirəcəyəm. Burada demək olar 300 qram güldür və biz 300 qram gülə, əgər seçəsi olsam, yəqin ki, 200 qramı qalar və bizə mütləq limon duzu lazım olacaq, rəngini qəşək şəffaflandırmaq üçün, daha da gözəl etmək üçün və əlbəttə ki, nə qədər lazımdırsa şəkər tozu, düzgün reseptin qaydasını, yəni miqdarını ərzaqların videomun açıqlama hissəsində yazacağım və həmişə yazıram bütün videolarımda olduğu kimi. Oranı da açıb oxumağı unutmayın, orada yeni-yeni məlumatlar yazıram, informasiyalar yazıram, oranı da açıb oxusanız çox şad olaram. İndi isə keçək mürəbbəmizin hazırlanma qaydasına. Budur mən bütün pis, yəni qurumuş gülləri yaxşılardan ayırdım. Çəkdim, doğrudan da 250 qram oldu. Yəni 50 qramı isə ziblə getdi demək olar ki. İndi nə edirik? Götürürük bir dənə qayçı. Elə adam var ki, bilirəm, çox elə bir adamlarda görmüşəm, belə diri-diri bişirirlər, amma mən o çox iri olanda xoşlamıram, onun üçün də mən nə edirəm? Mən elə bir belə götürürəm. Düzdür, biraz vaxt alsa da götürürəm, belə bir-bir üst-üstə qoyuram ki, bu görürsünüzsə bu ağını, ağını kəsib atmaq lazımdır, yoxsa gül mürəbbəsi biraz acı dadan olur. Onun üçün də məsləhət görürəm ki, ağını kəsib götürəsiniz. Belə dəstələyirəm. Və götürürəm biləcək. Kəsirəm. Gördünüzsə. Əlbəttə ki, belə kəsdikdən sonra istədiyiniz böyüklükdə qayçıdan kəsə bilərik. Əzizlərim, onu da deyim ki, əgər belə bir-bir əziyyət çəkmək istəmirsinizsə, yaxşısı budur ki, gülü ilk başdan yığarkən akuratını, yəni səliqəli yığın ki, belə çox səpələnməsinlər. Ona görə də sizin vaxtınızı belə düşünürəm ki, bu vaxtınızı çox alacaqdır. Yəni, mən çox tələsirdim deyə tez-tez yığdım, onlar da bir-birlərinə qarışdılar. Artıq mən bütün gülləri beləcə bu şəkildə doğradım. Yəni, qayçıdan kəsdim, ağ yerlərini qopardandan sonra. İndi isə soyuq sudan biraz keçirəcəyin, yəni yaxalayacaqın. Gördüyünüz kimi artıq mən gül ləçəklərini qızım da buradadır, yudum, suyunu sızdım. İndi isə qazın üzərinə qoyuruq. Təmiz güllərin üstündən 2 stəkan, elə bil ki, bu stəkan 2 millidir. Soyuq su əlavə edirik. Güllərin üzərinə 2 stəkan su tökdükdən sonra hardasa 10-15 dəqiqə qoyuruq qazın üzərində qaynasın və görəcəksiniz ki, rəngini güllər itiriblər. Əlbəttə ki, gülün rəngi suyuna çıxıb görürsünüz. Bunu edirik ki, gül
ağızda xırçıldamasın. Artıq 15 dəqiqə keçdi. İndi mən bu gördüyünüz qaşığın köməkliyi ilə və yaxud da süzgəc də ola bilər, gülləri suyundan ayıracağam. Gülü tam sıxmalıyıq ki, əzilmədən sulu qalmasın. Suyunu isə tullamırıq. Sonra bizə mürəbbənin məti üçün bizə lazım olacaq. Gördüyünüz kimi bu qaydada gülləri sıxırıq. Və sonra gül suyunun üzərinə hardasa 3 stəkan şəkər tozu əlavə edirik. Yaxşı-yaxşı qarışdırırıq ki, şəkər tozu həll olunsun və qazın üzərində orta xodda hardasa yenə də 10 dəqiqə qaynadırıq. Üzərinə belə kəflər yığıldıqca da alırıq. 10 dəqiqə keçdi. Mən sıxdığım gülləri yenidən şərbətə əlavə edirəm və bir qaşığın köməkliyi ilə gülləri bir-birindən ayırıram. Gördüyünüz kimi güllərin heç birinə xətər dəyməyib, yəni əzilməyib, necə var elədirlər. Və yenə də güllə bir yerdə son 10 dəqiqə qaynatdıqdan sonra demək olar ki, mürəbbəmiz hazırdır. İndi isə limon duzunu tökəcəyəm. Ən sonda isə 1 çay qaşığı limon duzunu əlavə edib ehmalca qarışdırırıq. Görəcəksiniz ki, gül öz rəngini dəyişdi, daha da şəffaflaşdı və 2 dəqiqədə gözləyəndən sonra qazın altını söndürə bilərsiniz. Budur mənim gül mürəbbəm də hazırdır. Bizim gül mürəbbəmiz də belə alındı. İndi isə mən rəngini və özünü sizə göstərmək istəyirəm. Baxın, necə də şəffafdır. Nə sulu deyil, nə də ki qatı. Əgər bu resepti bəyəndinizsə, kanalıma abunə olmağı unutmayın. Videolarımı bəyənməyi və paylaşmağı da yaddan çıxartmayın. Öz fikirlərinizi də aşağıda gözləyirəm. Yazın, siz necə hazırlayırsınız bu mürəbbəni və yaxud da xoşlayırsınızmı, xoşlamırsınızmı? Onu da deyim ki, çox xeyirli bir mürəbbədir. Gül mürəbbəsi bizim evdə də çox yeyilir. Bəlkə də ilk baxışdan sizə çətin gələ bilər bu usul, amma bir dəfə hazırladıqdan sonra əliniz örgəşəcəkdir və həmişə belə hazırlayacaqsınız. İzlədiyiniz üçün təşəkkür, sağ olun, sağlıqla qalın, yeni videolarımda görüşənədək, hələlik.